Gün ilaxır çərşənbələrdən ikincisi olan od çərşəmbəsidir. İnancçılara görə odu günəşlə, işıqla, gündüzlə əlaqələndirirlər. Bu çərşənbədə odun şəhrinə şimək təşkil olunur. İnancca görə bu gün insanlar tonqal qalayıb onun üzərindən tullanmaqla bütün azar bezarlarının yandırmış olurlar. Boz ay bu çərşənbə ilə ömrünün tam yarısını başa vurur rəqabiyyətən görüləcəyi günə daha da yaxınlaşdırır. O çıxərşəmbəsində tonqallıq daha güclənir. Qədim dövrlərdə ot yaşanmasında tonqallıq hündür yerdi. Dağ, təpə başında qalayar, bütün el həmin tonqalan başına yığılar, qız gəlin onun şalovuna nağmələr söyləyirdilərmiş. Bir çox xalqlarda olduğu kimi bizdə də ot müqəddəs hesab olunur. Işığın, günəşin bir simvolu kimi qəbul olunur. Məsələn, bayramda bişirilən sarı rəngli qoğal günəşi rəmzi şəkildə ifadə edir. Dünyə yəni, istilik olmadan həyat mümkün deyil. Susuz, otsuz, havasız və torpaqsız həyat yaşana bilməz. Qud çərşənbəsində insanlar bir-birinə qonaq gedir. Həmçinin bu çərşənbə axşamında hər bir ailə çalışır ki, evində bayram yeməkləri bişirilsin, süfrə açılsın, konça bəzənsin, şamlar yandırılsın. Şam istiliyinin, odun işığının qorunub saxlanması səadətin əsasıdır. Ona görə də hər kəs Qud çərşənbəsini şad, şən və bolluq içində keçirməyə çalışır. Hocaların hepinize mübarek olsun.